Radyonun tamaşa salonu. Hörmətli dinləyicilər, bugün sizə Mirzə Fətəli Axundovun Molla İbrahim Xəlil Kimyagər komediyasını təqdim edirik. Tamaşanı səsləndirməzdən əvvəl sözü Azərbaycan Radiosunun rejissoru Arif Hüseynova veririk. Yaxşı yadımdadır. 1949-50-ci illər teatr mövsümündə məktəbimizdə belə bir elan vurulmuşdu. Yuxarı sinif şagirdləri üçün Mirzə Fətəli Axundovun Molla İbrahim Xəlil Kimyagər komediyası göstəriləcək. Baş rolda əməkdar artist Ağadadaş Qurbanov çıxış edir. Biz gənclər o vaxta qədər Ağadadaş Qurbanovun ifasında bir çox tamaşalara baxmışdıq. Məlik Məmməd, Bəhram Şah kimi pəhlivanları, İgid Şahin Qastello, xalq qəhrəmanı Partizan Məmmədi, İnqilabçı Mərdanı, yazıq, məzlum Tom dayını, öz idealları uğrunda canını fəda edən bəxtsiz cavan Fərhadı, Gültəkini bütün varlığı ilə sevən nakam Aydını məhz Ağadadaş Qurbanovun ifasında görmüşdük. Onun yaratdığı hər bir obraz biz gənclər üçün bir qəhrəmanlıq rəmzi idi. Ancaq onun komik bir aktyor olmasını heç cür ağlımıza sığışdıra bilmirdik. Sonralar bizə məlum oldu ki, Ağadadaş Qurbanov Azərbaycan teatrının tarixində yeganə aktyordur ki, Mirzə Fətəli Axundovun demək olar ki, bütün komediyalarında iştirak edib. Özü də baş roldu. Neysə, gəldi teatrə. Tamaşa başlandı. Ağadadaş Qurbanov yenə də əvvəllər olduğu kimi öz püsünkar, təkrar olunmaz səsi ilə bizi əfsunladı. O, obrazı elə oynayırdı ki, elə cilddən cildə girirdi ki, gözlərimizin qarşısında bir neçə kimyagər obrazı yaranırdı. Birinci kimyagər, fırıldaqçı, lotuq, komik plandı. İkinci kimyagər, məşhur alim, dramatik plandı. Üçüncü kimyagər, meymunu yada salmaqla onun başladığı böyük bir işi, yəni misin gümüşə çevrilməsi prosesini pozan nuxulların hərəkətlərindən dəhşətə gələn kimyagər faciəvi plandı. Hətta əsərin nə ilə qurtaracağını qabaqcadan, dərsliklərdən bilən biz tamaşaçılar belə kimyagərin seyrinə getdikcə inanır və indicə möcüzə baş verəcəyini gözləyirdik. Ağadadaş Qurbanovun böyük məharətlə oynadığı Molla İbrahim Xəlil Kimyagər tamaşası uzun illər Gənc Tamaşaçılar Teatrının repertuarında özünə layiqli yer tutdu. Məlum olduğu kimi 50-ci illərin əvvəllərində Ağadadaş Qurbanov səhnə fəaliyyətinin ikinci dövrünü Əzizbəyov Teatrında davam etdirib. Bu elə bir dövrə təsadüf edib ki, Azərbaycan radiosunda artıq səs yazma sexləri fəaliyyətə başlamışdı. Odur ki, bu tamaşa Ağadadaş Qurbanovla yanaşı səhnəmizin görkəmli sənətkarları Əli Zeynalov, Mustafa Mərdanov, Ağhüseyn Cavadov, Əlağa Ağayev, Əli Qurbanov, Məmməd Sadıqov və başqalarının ifasında lentə alınıb, radionun qızıl fondunda saxlanılır. Hörmətli dinləyicilər, gəlin birlikdə bu tamaşanın lent yazısına qulaq asaq. Bugünkü və gələcək nəsillərimiz üçün belə bir sənət incisini yadigar qoyub getmiş böyük sənətkarlarımızın xatirəsini bir daha ehtiramla yad edək və onların ölməz sənəti qarşısında baş əyək.
Nuxa şəhərində Zərgər Hacı Kərimin evi. Zərgər Hacı Kərim Nuxaya gələn Xaçmazlı Şeyx Salahı evinə dəvət etmişdir. Bu münasibətlə dostları Hacı Kərimi, Ağa Zaman Həkimi, Molla Salmanı, Məşədi Cabbar Taciri və Səfər bəy Mülkədarı da çağırmışdır. Lakin şair Hacı Nuru çağrılmamış gəlmişdir. Həzərat, heç bilirsiniz ki, mən sizi nə işdən ötürü çağırtdırmışam? Xeyir, bir zat bilmirik. Sizə qəribə xəbərim var. Deyirlər ki, Kəldəhli Molla İbrahim Xəlil Tilfisə gedib, rüsxət alıb, gəlib Xaçmazın dağlarında çadır qurub. Kimya qayırır. Misal üçün, bir zat dürüst edibdir ki, adına... İksir deyirlər, iksir. Bir misqal ondan bir batman misə vurur, xan iskimiş olur. Mən dəxi eşitmişəm. Şeyx Salah öz gözü ilə görür, öz gözü ilə görübdür ki, əylis erməniləri 25 bin manat sikkəli pul gətirib, Molla İbrahim Xəlildən 50 put xan iskimiş alıb aparıblar. Belə deyilmi, Şeyx ana? Bəli, oxuduğum haqqı. Mən gözümlə gördüm ki, Molla İbrahim Xəlilə hər kəs sikkəli pul gətirərsə, iki çəksi bərabəri sikkəsiz, xalis gümüş aldı apardı. Biz gedək, alam. Əgər ki, nəqd pulunuz yoxdur, amma mən pullu Hacı Rəhim ilə dostam. Əgər bir ilə 10-12 fayda və möhkəm girov verməyə razı olsanız, mən ondan sizə və özümə nə qədər pul istəsəniz ala bilərəm. Molla, mənim özümün pulum var, amma tamam nisiyyədədir. Tezliklə ələ gətirmək çox çətindir. Əgər mümkün olursa, mənim üçün Hacı Rəhimdən 1000 manat al. Xov. İki dükkanım var, yanında girov ol. Xov. Hacı Rəhim. Hacı Bəy, 1000 manatda mənim üçün al. Evimi girov verdim. Xov, Hacı, 1000 manatda mənim üçün al. Öyrətimin bağını girov verəm. Xov, 1000 manatda mənim üçün al. Kəndim girov. Xov. Həzərat, bir yaxşı əhvalat, yəni avar ləzgisi 60 il bundan əqdəm, Xambutayın sərkərdəliyi ilə Nuxunu gəlib çapdığını nəzm etmiş. Hələ bir qulaq asın onu oxuyun, görün bu keyfiyyəti necə bəlağət və fəsahətlə bəyan etmiş. Bu nədir? Ay Hacı Nuri, ay Hacı Nuri, bu məclis nə şeir məclisidir? Ağzımızda söz danışırıq, məsləhət edirik. Bu da gəldi ki, mən 60 il bundan əvvəl olan keyfiyyəti nəzm etmişəm. Ləzgi belə gəldi, belə getdi. Bizə nə? Və bunun bizə nə faydası var? Ki, necə nə faydası var? Görərsiniz ki, o vaxt ləzgilər nə işlər sizin babalarınızın başına gətiriblər, nə birəhmilik onların haqqında ediblər. Keçmiş güzarişatı bilmək bir faydadır. Hacı Nuru, Hacı Nuru! Bəli. Hələ şeyr oxumaq vaxtı deyilik. Bir özgə vaxt, fərağat vaxtı oxuyarsan. İndi də görək. Molla İbrahim Xəlildən gümüş almağa getmək sən dəxi məsləhət bilirsən ya yox? Yəqin ki, sənin dəxi əqlin qəbul edən işdir, hə? Xeyr, nə səbəblə? O səbəblə ki, hər kəsin öz sənəti özünə iksirdir və xoş güzaranlığına baisdir. Dəxi nə lazımdır ki, adam kimyagərlərin dalısınca düşsün? Bəli, Molla İbrahim Xəlili mən görməmişəm. Amma fərasətlə bilirəm ki, haramzadalıq təstahası açıbdır. Bəli, hərçənd bir neçə vaxt bundan irəli, belə ki deyirlər o Tiflisə getmişdi. Amma ona kimya qayırmağa kim izin verdi və kim gördü? İksirin aləmdə vücudu yoxdur. Əgər ki, Xaçmazdan gələn bu Şeyx Salah sizi bir mərtəbədə inandırıb və əqlinizi çaşdırıb ki, mənim sözümə hər giz eytimad etməyəcəksin. İksirin aləmdə vücudu olmağına dəlil çoxdur. Ehtiyacı təqrirə yoxdur. Bəli, bəli.
Hele sen bunu ispat ele ki her kişinin öz sənəti necə özünə iksir. Dahli, dahli. Mən ki zərgərəm. Yomiyyə xərcindən ötürü acizə. Onlar ötürü ki xalqın arasında etibardan düşübsən. Heç kəs sənə iş tutdurmur. Əvaildə yanına hər nə qədər qızıl və gümüş gətirdilər, nisvindən artıq oğurladın. Nis və bürünc qatıb sahiblərinə rədd etdin. Axırda fiskin büruz etdi. Dəxi yanına bir alamış gətirmir. Əgər doğru rəftar etsəydin əlbəttə, indi dövlətli kimsənələrin biri idi. Bəli. Ho! Bəs mən niyə bir özayəm, hə? Ondan ötürü ki, öz sənətini tərk edib bilmədiyin işə ayaq qoydun. Həkimlik səninki sənətin deyildi. Sənin atan Usta Rəhman dəllək, ülgüc, bülövlə məqul dövlət qazandı, sən puç etdin. Mərhum zəhmət çəkib sənə pakizə dəlləklik öyrətmişdi. Sən ona razı olmayıb, Tiflis dəllləkləri kimi istədin ki, həkimlikdə dəxi şöhrət edəsən. Odur, bir qəbristanlıq adam qırdı. Xalq işindən başa düşdü, tərkini qıldı. İndi nə dəlləksən, nə həkim. Neçə kərə sənə dedim ki, Rus həkiminin yanına gedib barı qızdırma davasını ondan öyrən. Qarpuz suyu ilə qızdırmaya müalicə etməkdən əl çək, sözünə qulaq asmadın. Mənə dedilər ki, Rus həkimi qızdırmaya xilib sonla müalicə edir. Rus dili bilənlərdən soruşdum, sol nədir? Dedilər, duz. Mümkündür qızdırmaya müalicə etmək duzuna. Kəs səsmi Allahı sevərsən. Həmə o qətini az bildir. O duz başqa duzur. Hacı Nuri. Bəli. Sənin qiyasinə görə mən gərək Qarun olaydım. Bəs mən niyə bir həsir vəlüleyindən qeyrizada malik deyiləm, hə? Onun da səbəbi var. Ondan ötürü ki, sən çox yaxşı qatırçılığa layıqsın. Nə deyir? Bəli, bəli. Amma beyninə düşübdür ki, mən də gərək molla olam. Ondan ötürü ki, atam mollaydı. Atan oxumuşdu. Kamalı vardı. Sən ki, öz adını dürüst yazmağa qadir deyilsə, Kamal Atakürkü deyil ki, irsli evladı yetişə. O səbəbdən xalq arasında niqdarın yoxdur. Devlətin ardan olsun. Əgər qatırçılıq etsəydin, bu qavara və zor ilə ildə 150 manata pul deməzdi. Mənim niyə dövlətim yoxdur? Bəli, buyur da, buyur da. Sən mülkdarsan, sənə lazım idi ki, əkdirəydin, pişdirəydin, dövlət qazanıydın. Amma sən əbəs yerə özünü saldın qalmaqala, durdun onunla, bununla döyüşməyə, xalqın dalısınca yaman sözlər danışmağa. Ümənay dövləti təksirlidən, təksirsizdən şikayət etməklə təngə gətirdin. Axırda nadinc adam qələminə getdin. 3 il divana düşdün, 3 il sürgünə sürüldün, gözəl ömrün keçdi. İndi istəyirsən ki, bir yalancı kimyagərin dövlətindən birdən pullanasan. Necə ki, Məşədi Cabbar təməyinin çoxluğundan puluna yekə-yek fayda kəsib. Tamam, cüzvi tənxahını birdən xalqa dağıtdı ki, birdən pullansın. İndi yalnız tənxahına da razıdır, əgər ələ gələ. Bəli. Xov, Hacınur. Bəli. Cənab Şahir, bərfərs ki... Bizim hər birimizdə bir təqsir var ki, sənətindən bəhriyab olmur. Bəli. Xob, bəs sən niyə öz sənətindən xoşgüzəran döyülsən, hə? Qış tapsan, yaz tapmazsan. Yaz tapsan, qış. Sənin sözünlə sənin hünərin, yəni şeir demək bəs gərək bir böyük iksir olaydı. Bəli, bəli, bəli. Mənim hünərim fil həqiqə iksirdir. Amma necə ki, siz deyirsiniz, iksirə laməhala başqa filizat lazımdır ki, onun tərkibini qəbul edə. Ha belə mənim hünərim üçün dəxi ərbab-ı zövq və kəmal və mərifət lazımdır ki, dediyim əşarın qədrini bilələr.
Zamanı ki mənim bəxtimdən həm şəhərlərimdəki sizsiniz. Nə kəmal var, nə ağıl var, nə deyim var. Bəli, bəli, bu surətdə mənim hünərimdən nə fayda hasıl olacaq? Mənim şeirim niyə məhsər? Buna qələt eləyir. Nə danışır bu? Buna qələt eləyir. Nə yavaya danışır? Səni kim buraya çağırdı? Nəsihət verən vaqi oldu. Görəsən, hardan bu belə filsof olubdur? Çık ki, çık ki! Senin nəsihətin bizə lazımdır, öyle. Çok güzel. Gedərəm. Doğru söz acı olar, axı. Bəli. Şair Hacı Nuru tələsik şeir yazdığı kağızları götürüb gedir. Həzərəm, sözünüz sözdür. Gərəkdir ki, gələn həftənin başında pullar hazır ola. Yola düşək Molla İbrahim Xəlilin huzuruna. Xaçmaz dağlarına. Xaçmaz dağlarına. Xaçmaz dağlarına. Xaçmaz dağı. Dağın üstündə iki çadır qurulubdur. Çadırların birində Molla İbrahim Xəlil kimyagər, o birində isə Molla Həmid olur. Çadırların aşağı tərəfində ağacdan iki çardaq tikilibdir. Çardaqların birisində dərviş Abbas və onun xidmətçisi, o birisində isə böyük misgər kürəsi və kürəyə münasib körük də vardır. Kürənin yanında əriyib gümüş olası mis parçaları suya tökülmüşdür. Çadırların arasında Molla İbrahim Xəlil öz şagirdi Molla Həmid ilə söhbət edir. Ağa, niyə belə buyurursan? Bəlkə elə dedim, pulları götürdülər, geri qayıtdılar. Qərib əhməksən, sən nuxalları mənə tanıttırırsan, onları öldürsən məni görməmiş və pulları mənə verməmiş burdan getməzlər. Sənə hər necə deyirəm, elə elə. Baş üstə, baş üstə. Akşama iki saat kalmış, nuxalılar geldiler. Molla Həmid onların qabağına çıxır. Selam, aleyküm selam. Hoş gelipsiniz, sefa getiripsiniz. Buyurun çadıra, eyleşin, rahat olun. Çok müstah var idik sizi görmece. Ehvaliniz yaxşıdır mı? Damağınız çağdır mı? Allah'a şükür, belə səfalı yerdə, yaylaqda damaq çağ olmaz mı? Xüsusən Molla İbrahim Xəlil kimi bizir yuvarın xidmətində. Bəli, bəli, belə səfalı yer çox tapılar. Amma Molla İbrahim Xəlil kimi bizir yuvar hələ düşməz. Aya, biz bugün o cənabın ziyarətinə müşərrəf ola bilərikmi? Bəli, bəli. Mövlana üç günün ehtikafinə oturub, ibadətə məşğuldur. Bu üç gündə bəni Adəmlə mülaqat və mükalimə etmək və bir tərəfə çıxmaq ona mümkün deyil. Üç gündən sonra onu görmək olar. Hələ buyurun görək, zəhmət çəkməyinizdən qərəz, məhz o cənabın ziyarətidir, ya başqa bir məramınız dəxi var.
Evvelen o cenabın ziyareti ümde metruftur. Saniyan her birimiz bir töfe-i hakir hizmetine getirmişik. Eğer kabul edip öz şefkatini bize şamil ede. Bəli, bəli. Anladım. Yəqin ki pul getirmişsiniz. Gümüş almak istiyorsunuz. Hakikati mətləb budur ki, Mevlana Molla İbrahim Halil sizden pul almayacaktır. Ondan ötürü ki, keçen kürenin ve eldeki kürenin gümüşünü tamam ayrıs ermenilerine sikkeli pulun iki çeksi beraber sevda edip verilir. Ve ikinci kürenin de iksirinin tamam ve tekmil olmakla bir ay kalır. Bu surette mümkün değil ki Mevlana sizin pullarınızı kabul etsin ve size gümüş verebilsin. Elel husus gümüş havuş edenler bir mertebede o kadar çoktur ki her kürenin gümüşünü bir an, iki an pişeki sevda edip alırlar. Bizim ihlasımızın nispeti Mevlana Molla İbrahim Halil'e göre sair kimsenelerin ihlasına benzemez. Eğer biz özünü görebilseydik çok yakış olardı. Çok bu surette üç gün gerek sevredesiniz. Ta ki Mevlana müddeti ehtikafını itmama yetire. Üç gün benim aziz konağım. Çok Bu halda Derviş Abbas başında taç, çiğnində pələng dərisi, qoltuğunda bir qırmızı böyük xoruz öz mənzilindən çıxır. Yahu! Yahu! Ya men, ya men, ya men hu! Ya men leysə illa hu! Münasib bir yerdə mıx çalır. Xoruzu mıxa bağlayır. Yahu! Yahu! Derviş Abbas xoruzdan 10 qədəm uzaq otların üstündə iki dizini qucaqlayıb oturur. Yahu! Ya men, ya men, ya men hu! Ya men leysə illa hu! Nuxalılar dervişin səsinə çadırdan çıxırlar. Molla həmi! Bu derviş nədir? Bu xoruz nədir? Molla həmi! Derviş nedir? Bu horuz nedir? Molla Hamid, bu derviş nedir? Bu horuz nedir? Molla Hamid, bu derviş nedir? Bu horuz nedir? Bəli, bu sualı etmədə hak tərəfinizdədir. Çünkü siz bir şavreler esrarıdan gafil ve ilum-i hikmet ve kimyadan bir haber adamlarsınız. Hemen elev ki iksirin cüz-i azemidir ve vücudu bu dağlarda olur. Ve Mevlana Molla İbrahim Halil'den başka bir kimsene onu tanımaya kaldır değil. Hükema Yunan'ın tehbiğine göre horuz zövdiyle nübüvvede Derviş Abbas'ın öhdesine mükerrerdir ki her akşam bu horuzu getirip hemen gördüğünüz rüsumu cavri edip bir tavza yerde bağlasın. Gece sabah hedek yatmasın. Horuzu şakkal ve tülküden mahfuzet etsin. Ta inki gece horuz banlasın ve onun sesiyle elef-i iksir nübüvvetsin. Ve horuzun hizmeti ve gayre taife-i derviş sair esnaf halka caiz değil.
ey deme ayağına can ey baba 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 can yavrumu çekiyorum baba can çiçesine doğru babacan bulbul çekiyorum babacan kafasına doğram babacan kafasına doğram babacan kafasına doğram babacan. Ağa buyurur musunuz mu konakları huzurunuza çağırın? Yaxşı geç çağır. Molla Həmid Nuxalılar ilə bərabər qayıdıb Molla İbrahim Xəlilin hüzurunə daxil olurlar. Salamünaleyküm. Aleykümselam. Hoş gəlibsiniz. Səfa gətiribsiniz. Zəhmət çəkibsiniz. Sizin kimi büzürgvarın ziyarəti üçün çəkdiyimiz zəhmət bizlərə eyni rəvhət və səadət göründü. Mənim şagirdim Molla Həmid sizin hüsnü övsafınızı mənə təqrir edibdir. Mən də sizi görməyə çox müştaq idim. Zahirən sizdən şərməndə olacağım. Çünki Molla Həmidin təqririndən məlum oldu ki, siz güya bir müqdar pul getirib gümüş almaq xahiş edirsiniz. Əgər şəhqətiniz şamil olsun. Vallahi sizin kimi qonaqlardan şərməndə oluram. Gümüş müştərisi o qədərdir ki, hər kürənin gümüşünü bir ay, iki ay pişəki alıb pulunu verirlər. Keçmiş və əldəki kürələrin gümüşünü əylis erməniləri alıblar. Bu ayın başında tamam olası iksirin və kürənin gümüşünü də Vartaşın yahudiləri yalvarıb alıblar. Bu yaxın zamanda getdilər pul getirməyə. Bu xüsusda mən hətta Molla Həmidə deməmişəm. Mənim onlara rəhmim gəldi. Çünki bunlar bu yavuq kənddə olduqları cəhətdən mənə çox qulluq ediblər. Ağa, bunlar... Hələ yavaş. Müxtəsəri kəlam. Gümüş xaviş edənlər bir mərtəbədə çoxdur ki, hətta o mənə aman vermirlər ki, iksirin müddəti təkmilini tamama yetirəm. Çünki iksirin əzzavi tərkibi gərək 20 gün müddəsir kükürt ərəqində yata. Gili hikmətdən qayrılmış zərifin içində və hər gün müqdavrum əyyəndə ona təzə ərəqi kükürt qatılı. Sonra həmən əzzavi iksir gərək 10 gün müddəsir tizav ərqavuni ilə qəri imbiqin içində qalıb. Və hər gün keçmiş tizav deyişib təzələnə. Bu dövriyyəyi tərbiyə tamama yetişəndən sonra əzzavi iksir gərəkdir. Hər avrəti navriyyə vasitəsilə öz təkmilin tamama yetirsin. Gili hikmətdən yapılmış bu tənin içində. 3 savati nücumunun ərzində xavricdən savir əzzavi əsrariyyə tədric ilə məxluq olunmaq ümdavdi ilə ki, əvvəl bir cismi maviyyəyi nəzərə gəlir və sonra müncəmid olub, yumuşaq cismi sabit olur. İksir, iksir ibarətdir həman ondan ki, falizzat-ı kəsifəni, məsələ, mis kimi müqdavr-ı müqərrərdə ərinəndən sonra bə mücərrəddim azca. Xalis gümüşə münqəlibədir. Mənim işim həmən budur. Amma əhməq xalq az qərar eşidirəm hər yerdə şöhrət verir ki, mən kəşf-i kəramət sahibiyəm. Hər giz boylə deyil. Mən deyiləm məgər. Mən deyiləm məgər bir tiqva sevən. Həsənat təvlim adəm. Əvvələn cənab-ı bəhreynəm.
evvelen Cenab-ı Bağreyn'in tevfikiyle ve son ilmi kimyada olan bir hazrı laube tedebbi altımın imdadıyla ki ilum hikmetten müddetleriyle gördüğüm tecrübün vasıtasıyla tabiyetin esrarına pey abarım İksirin terkibinin keyfiyetine vakıf olmuşum. Her defa terkibinde bir para harici manevi şerayeti dikkatle mamul ve maluz etmekle ki iksirin havasasının muhteziyatındandır. Eğer ki sayır mütavrif halka göre bir nu şerayeti maneviyya, bedi nazariyya, gariba ve acayibe görünür. Ağa, onu erz edirdim ki bunlar hamsı müselmandırlar. Eğer kereminiz olsa... Hayır, öyle değil. Ben söz vermişim milyon için öz sözümü değişmenem. Valla Hamid. Bak, benim hatırım ne gelir. Hele evvel sen bana de görün bu ayın küresinin iksiri müddeti tekmilinden sonra ne çabut misi gümüşemin galip etmeye kâyet eder. 32 put gümüşün iksiri mürettebdir ki bali. 30 günden sonra tekmile yetip 32 put mise vurulup havlis mehengden çıkmış gümüş edecek. Oh. Sen 2 futlu dahi misin tortasına zadına çık. Gelen ayın evailinde 30 fut gümüş mevcuttur. Nece ki iksirin ve fırızatı kesifenin miktarını mülahize etmekten müşahhas olur. Bali. Bu hazarat ne kadar pul getiribdir? 5000 manat. Hu, hu. Mulla Hamid. Bel. Bak, benim hatırıma ne gelir? Ne gelir? Bu hazaratın pulu cüzviymiş. Bunlara 10 put gümüş vermek lazımdır. Çok sağ ol. Yerde kalır 20 put. Onu da Yahudiler yaparsınlar ki benim vədəm xilaf olmasın. Sen necə bilirsən, yaxşı kestim işi. Həm sənin təvəssütün həm məzhəblər bağrısında məqbul oldu. Bəli. Həm də mənim sözüm pozulmadı. Allah dövlətinizi artırsın. Buyurursunuz ağa, pulları hüzurunuzda təqdim edək. Pulları mənə nə oğuzum təslim etmək. Pulları mənə nə lazım təslim etmə. Mən də han o qədər vaxt və fürsət ki, hər bir cüzvi yahut özüm mübavşır ola. Sayın tapşırım Molla Hamidə, 30 gündən sonra yenə buraya gəlin, 10 put gümüşünüzü alın, aparın. Huda hafiz. Gün orta namazının vaxtı yetişi. Allah ömrü ve dövlətimizi alsın. Ömrümüz uzun olsun. Nuxalılar vədə verilmiş 30-cu gündə sübh çağı göründülər. Thank you.
Molla İbrahim Xəlil tez belinə bir ağ fitə bağlayıb, biləklərini çırmayıb çadırın qabağında durur. Molla Həmid, çadırdan tez zərgər körəsini butəsi ilə, kiçik körük ilə çıxar getir. Baş. Kürənin üstünə qoy. Lüləsini ona keçir. Kürəyi ot sal. Butanı üstünə qoy. Çadının dalısından çuvalı getir. Baş. Kürənin yanına tök. Bir çadıra, bir mecmeyi, içinde üç rengarenk balaca şişe var. Ve üç rengarenk küçülmüş kağız var. Götür. Baş. Getir. Hop. Sarı küçülmüş kağızı aç. İçindeki eczanı tök butaya. Tök butaya. Sarı küçülmüş kağızı aç. Sarı küçülmüş kağızı aç. En de suyun içine. Otur körüncü bas. Molla İbrahim Xəlil dəmir maşı ilə içində gümüş əridilən qabı od üstündə bərkidir. Bu halda atdan düşmüş nuxallılar çadırın qabağında görünürlər. Və aleykümə səlam. Vah! Axı siz bugün ne için buraya ayağı bastınız? Bu ne iştir ki benim başıma getirdiniz? Bənə müsibət olmaz ki məni saldınız. Mən sizə yaxşılıq etmək fikrindəyəm. Siz mənim əməyimi, cəfamı zavuy etmək fikrimdəsiniz. Bizdə nə təqsir oldu? Biz nə eləmişik? Biz nə eləmişik? Dəxi bundan artıq nə edəcəksiniz ki? Bugün iksir tamam və təkmin olan saatdə və əzzəv butədə qaynadığı vaxtda buraya ayaq bastınız. Axır iksirin xavusiyyəti budur ki, bu tədə qaynadığı yerin ətrafı və hava ulusunda bir ağac edək əcnəbi bəni adam ayağı gereği basılmasın. Və illa o iksir öz havsiyyətini itirib havaya qalxar və puç olar. Necə ki, şəkkav kimi sakrı əcnə bu xüsusda təqiqatı bəliqə edibdir. Məyər mən öz ixtiyarımlə belə abadanlıqdan xaric xəlvət güşəyi özümü çəkmişəm. Ağa, biz sizin buyruğunuza görə gəldik. 30 gün bugün tamamdır. Axır, mən demişdim 30 gündən sonra. Bunun mənası budur ki, 30 gün oturub, 31-ci gün gerek gələydiniz ki, iksir hazır olmuş və gümüş kürədən çıxmış olaydı. Siz gəldiniz 30-cu gündə, iksirin bu tədə qaynadığı vaxtda. Hələ ki, belə ittifak düşübüdür, biz bilməmişik. İndi bunun çarəsi nədir? Dəxi əsla o çarəsi yoxdur. Nə iksir əmələ gəlir, nə də gümüş olar. Məyərin ki, siz... Əlac münhəsirdir, ancaq buna. Məgərin ki, biz nə eləyək, ha? Əlac nəyə münhəsirdir? Dəxi ki, gəlibsiniz, la mühala o gərəkdir ki, iksir kürədə qaynadığı yerdən uzaqlaşmayasınız. Necə ki, qanunu kimyav təqavuzav edə. Bəşərt ki, əgər öz xeyrinizi axtarırsanız, və mənim sizin haqqınızda çəkdiyim cəfavını itirməzsiniz. İksir butədən çıxıb tamam olan zamana qədər ki, bir saatdir başlanıb, itimamına iki saat qalıb gərəkdir ki, meymuni yadınıza salmayasınız. Meymun? Və meymun şəklini xatırınıza gətirməyəsiniz. Əlauç buna münhəsirdir və illa həmən iksiri ki, indi bir ay müddəsil onun pərvərişində zəhmət çəkirəm, tülfətül eynidə puç olub həvaya qalxacaqdır. Xasiyyəti belədir. Necə ki, çüllü həkim mükərrər,
tecrübe edip öz kimya kitabında sarahaten yazıbdır. Çok yakışır ağa, çok yakışır. Bu bir asal dıştır. Teki iksirin tekmili buna mevkif olsun. Bəli, tamam buna mevkifdir. Allah sizden razı olsun. Ben sizden razı oldum. Molla Həmid, körüyü bak. Körüyü bak. Molla Həmid körüyü basır. İbrahim Xəlil gümüş əridən qabın içinə yanındakı əczalardan birisini və şüşə qablardakı məhlullardan birini damızdırıb geri çəkilir. Sonra qoltuq cibindəki saatını çıxarıb baxır. Nədir? Bundan başqa çarə yoxdurmu? Nədən başqa? Meymundan başqa. Kişi nə danışırsan, nə söyləyirsən, Vaynav! Vaynav! Necə eləyim ağa? Meymunu yadımdan çıxara bilmirəm. Kişi kəs səsini, unut fikrindəkini. Başsa ağa. Molla Ali, körüyü bas. Yatırsan nədir? Molla İbrahim Xəlil əyilir bütəyə baxır. Yenə bir zat göy bükülmüş kağızdan bütəyə tökür. Molla Salman papağını başından götürür. Uf, nə istidir? Uf, lənətə gələsiniz. Uf, əl çəkməzlər, çarə yoxdur. Kim lənətə gəlsin? Kimdir əl çəkməyən? Nədən çarə yoxdur? Nə söyləyirsən? Of, çarə yoxdur. Əlac yoxdur. Doğrudur. Heç çarə yoxdur. Hər giz mümkün olmur ağaç. Necə çarə yoxdur? Necə əlac yoxdur? Nə var, sizə nə olur? Ağa, tamam dağların heyvanı meymun şəklinə, böyük həmdunələr sifətinə dönüb. Uzun quyruqları ilə nəzərində basışırlar. Üstümə hücum gətirirlər. Uf, bilmirəm necədim. Hara qaçın. Lənətə gələsiniz, meymunlar. Lənətə gələsiniz, həmdunələr. Lənətə gələsiniz, meymunlar. Lənətə gələsiniz, həmdunələr. Molla İbrahim Xəlil cəld butəyə bir zat tullayır. Birdən butədən güllə kimi qığılcımlar hər tərəfə dağılır. Evinizi Allah yıxsın. Bu nə işdir etdiniz? Evinizi Allah yıxsın. Qapını çırpılsın. Sakit ol, aram sus. Olacağa çare yok. İndi bizim təklifimiz nədir? İndi bizim təklifimiz nədir ağa? Sizin təklifiniz nədir? Təklifiniz budur ki, indi gün batmamış özünüzü yaxın kəndlərə yetirəsiniz. Qabağdakı iksirin müddəti təkmilinə qədər, yəni 31 gün gözləyib yenə buraya qayıdasınız. Həmən cüzvi 5000 manat pullarınızın əvəzindəki bir para zəruriyyəti lazımiyyə üçün bilikülliyyə məsrəf olunubdur. Gümüşünüzü alıb aparasınız. Bəşərd ki, mən sizə piş əz vaxt xəbər göndərməmiş gəlməkdə sıvqat eyləməyəsiniz ki, məbada günlərin sayında günə bir günə səv qılmaq ilə bir mövqi iksirin təkmilindən əqdəm buraya gəlib o iksiri də bunun kimi xarab etməyəsiniz. Sizdən ötürü müşəxxəs olunan gümüşün üstündə xəyalımdadır ki, pullarınızın faydasını dahi izafə edin. Ondan ötürü ki, sizə bir parça gümüş vermək mənə görə heç bir tafavut etməz. Amma o sizin kimi əşxalsa bir həbbə də puldur. Xuda hafiz, yola düşün, gedin. Xudahafiz, xudahafiz, xudahafiz.
Mənim xəbər göndərməcəmə müntəzir olun. Xuda hafiz. Nuxalılar gedirlər. Molla İbrahim Xəlil onların dalısınca baxıb, Molla Həmidə deyir. Molla Həmid, bəli. Ümid olun ki, mən sizə xəbər göndərəcəyəm. Allah qoysa o vaxt edək bir çarə taparam ki, bir də sizin üzünüzü görməyim. Siz Mirzə Fətəli Axundovun Molla İbrahim Xəlil Kimyagər komediyasını dinlədiniz. Tamaşada rolları Ağadadaş Qurbanov, Əli Zeynalov, Ağa Hüseyn Cavadov, Əli Ağa Ağayev, Əli Qurbanov, Məmməd Sadıqov və başqaları ifa edirdi. Əsər 1955-ci ildə lentə alınıb.